Əlbəttə ki, tələbə həyatı bunlarla bitmir. İdmanla məşğul olmaq çox sevdiyimiz üçün biz tez-tez OMTS idman mərkəzinə gedirik. Və indi isə biz mənim ən sevdiyim məkanlardan biri olan basendəyik. Mən üzməyi çox sevdiyim üçün bura çox tez-tez gəlirəm və sizə də gəlməyi məsləhət görürəm. Orada üzgüçülüklə məşğul oluruq. Əlbəttə ki, alış-verişsiz olmaz. Tez-tez Lublin Plaza-ya və ya digər ticarət mərkəzlərinə üst tuturuq. Bir neçə dəqiqə sonra başlayacaq olan stolüstü tenis oyunu üçün hazırlıqlar gedir. Lublin'də mənim gəzməyi ən çox sevdiyim məkanlardan biri. Mənim adım Fəridədir, mən OMTS-də oxuyuram və bugün sizə boş vaxtınızı necə keçirə biləcəyinizi göstərəcəm. Həftə sonu olduğu üçün hər zamanki kimi rəfiqələrimlə alış-verişə gəlmişik. Çox şadam ki, mən Lublin'də OMTS-də oxuyuram və bu qədər gözəl təcrübə əldə edirəm. Buranın mədəniyyəti, mətbəxi və insanları ilə yaxından tanış oluram. Sizə boş vaxtımı necə keçirdiyimi göstərdim. Ümid edirəm, xoşunuza gəldi. Çox sağ olun. The project is financed by the Polish National Agency for Academic Exchange.